Ölümün nağılı. Dostum Yusifin əziz xatirəsinə. Bu fani dünyada vaxtımız azdır. Elə tələsirik, elə qaçırıq. Tanrı hər kəsin öz vaxtını yazdı. Hər səhər ömrə səhifə açırıq. Deyirlər ki, ölüm pəncəmizdədir. Onu tapdalayıb, onu əzirik. Öləndə ölümün altına girib, sağlıqda ölümün üstə gəzirik. Bir vaxtlar əzdiyim boğacaq səni. Açılır insanın sonda paxırı. Ayağının tozu olur yorğanın, kiminin əvvəli, kimin axırı. Həyatın kitabını yaşayırıq biz. Bir şey unuduruq biz hər səhifədən. Olumla ölümün fərqini yazmaq, ömür ibarətdir iki nöqtədən. Kiminin qələmi qırılır ölmür. Kimisi də cavan deyir əlbidə. Nə qədər söz yazsan dünyada qalır, insandan xatirə başlaşı nida, insandan xatirə başlaşı nida.